Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan ordusunun hərbi hissələrindən birində tabor komandiri gənc zabiti döyüb. Reportun məlumatına görə bu barədə sosial şəbəkələrin erməni segmentində məlumat paylaşılıb. Məlumatda bildirilib ki, yeni xidmətə başlayan leytenant Armen Xaçatryan tabor komandirinin qanuna zidd hərəkətlərinə və təhqirlərinə etiraz etdiyi üçün döyüb. Komandanlıq döyülmə faktını örtbasdır etmək istəyir. Fiziki və mənəvi təhqirlərə məruz qalan leytenant Xaçatryan xidmət yerinin dəyişdirilməyəcəyi təqdirdə hərbi prokurorluğa şikayət edəcəyini qeyd edib.